Günəşli neft yatağında baş vermiş yanğının söndürülməsi üçün işlər davam edir. Bugün ikinci neft quyusunda da yanğını söndürmək mümkün olub. Digər quyuda isə yanğın dekabrın 15-də söndürülmüşdü. Hazırda yanan neft quyusu yoxdur. Yalnız qaz quyularında yanğın qalıb. Yanğından sonra isə dənizdə neft çirklənməsinin qeydə alınmadığı da bildirilir. Güneşli yatağındaki 10 sayılı dərin dəniz özlüyündə baş vermiş qəza nəticəsində mümkün neft dağılmalarının və yarana biləcək ekoloji fəsadların qarşısını almaq məqsədilə yaradılan işçi qrup tərəfindən monitorinqlər bu gün də davam etdirilib. Monitorinq havadan helikopterlər, dənizdən xüsusi təchiz edilmiş gəmilər vasitəsilə aparılıb və təxminən 3 saat davam edib. Qəza rayonunda hər hansı neft dağıntısı müşahidə olunmayıb. Hazırda hadisə yerində olan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdürü Mirsalam Qəmbərov aynəsə açıqladı ki, Güneşli yatağı və neft daşları ərazilərində eləcə də onların ətrafında neft sızıntılarına dəlalət edən ləkələr qeydə alınmayıb. Yanan quyular qaz quyularıdır. Əgər bu qaz quyularına kənarda su sırnağı vurulmuşsa, burada tam, elə deyək də, təbii metan qazının yanması zamanı hansı maddələr ayrılır, hansı formada onun görüntüsü var, bu göz qabağındadır. Və Ekologiya Nazirliyi də burada müşahidələr aparır, yəni belə bir çirklənmənin biz şahidi deyilik. Sokarın məlumatına görə baş verə biləcək neft dağılmalarına qarşı xüsusi bonlarla təchiz edilmiş 6 gəmi hadisə yerindədir. Bonlar dağıla biləcək neftin gəmilərə doldurulması və utilizasiya üçün xüsusi məntəqələrə çatdırılması bu yolla mümkün ekoloji fəsadların qarşısının əvvəlcədən alınması məqsədi daşıyır. Yanan neft quyularının söndürülməsi ilə dənizə neft dağılmaları təhlükəsi aradan qaldırılıb. İtkin düşənlərin axtarışları isə davam etdirilir.